Ukrayna ordusu Rusiyanın Belqrad şəhərinə zərbələr indirib. Rusiya mediasının verdiyi xəbərə görə, Şors küçəsindəki raket zərbəsinə tuş gələn 10 mərtəbəli yaşayış binasının bir hissəsi tamamilə çöküb. İlkin məlumata görə hadisə nəticəsində 4 nəfər ölüb, 21 nəfər yaralanıb. Dağıntılar altında qalanların olduğu istisna edilmir. Telegram kanalları dağıntılar altında 20 nəfərin qaldığının ehtimal olunduğunu yazıb.